Məşhur fotojurnalist Recep Qati Ermənistanın təxribatçı qruplarının Azərbaycan sərhədlərində müxtəlif beynəlxalq qanunları pozaraq razılaşmalara zid əməllər törətməsinin tanıdılması üçün beynəlxalq media təcrübəsindən danışıb. Bəbələ indi Azərbaycanda media vardı. Bunlar baxanda düzdür. Məsələn, ingilis dilində də paylaşıları vardı, başqa dillərdə vardı. Amma həm yazıları, həm hətta o səhifələrin dizaynları zadı hamısı Azərbaycanlara uyğun düzəlinibdi. Fransavi ilə danışasınız, gələ onun dilinə və o ona maraqlı olan rəhlərlə danışasınız. Amerika ilə danışma başqadır, Yaponiya ilə danışma başqadır. Fotojurnalist bu dediyi prinsiplərin davamı olaraq bu yaxınlarda Fransada sərgisinin olacağını dedi. Mən 30 ildir bilirsiniz, yəni bir nəfər ki dünyada Xocəli məsələsini, Qarabağ məsələsini 30 ildir dünyanın hər yerində sərgiyə keçirdi, kitab düzəldi, mən olmuşam. İndi də 4 gündən sonra Fransada bir dənə sərgim açılacaqdı. 2 həftədən sonra bir 2-ci sərgim olacaqdı. Ona görə mən gedirəm indi Fransaya. Belə bu sərgiyə görə orada konferans keçirəcəm, orada söhbət edəcəm. Amma deyirəm, bu dərin işdir. Yəni, bir dəfə adam eləyə bilmirik bir dənə sərgi ilə, bir dənə kitabla bütün bir məmləkəti dəyişsin. Amma bir-bir gedəndə mən bilirəm ki, o adamlar ki, gəlirlər, minlərlə olublar, mənim sərgilərimi görürlər, onların fikri dəyişilir. Ona görə deyək ki, mən hər dəfə sərgim olanda ermənilər gəlirlər orada, təzik aparırlar, fotoları cırırlar, bənir gətirirlər mənim, qışqırmağa da mənim eləyimə. Bilirlər ki, mənim sözümün əsəri olacaqdır onlarda, fransavilərdə. Və hər dəfə də olubdur, fransavilər özləri məni dəstək ediblər o ermənilərin qabağında. Ümumiyyətlə isə, Ermənistanın Azərbaycana qarşı müxtəlif işğalçı və təxribatçı əməlləri ilə bağlı planda bir neçə sərginin keçirilməsi məsələsi də var. Planım da vardı, məsələn, bu il 5-6 sərgim olacaqdı mən Fransada. Hamısında da Qarabağ olacaqdı, hamısında da Azərbaycan haqqında olacaq. Hamısı da, demək olar, 100% Azərbaycan ya Qarabağ deyil, amma öz böyük mövzularım ki, mən vardı onları göstərmək anda, dünyanın hər yerində göstərəndə bu məsələsində göstərirəm. Çünki mənim işimdir indi, neçə aydır bunları mən çəkirəm ona görə. Məşhur fotojurnalist dünyanın bir neçə hərbi münaqişələrində olduğunu bildirir və bu sahədə qazandığı təcrübəni bölüşməyə hazır olduğunu söyləyir. Amma elə bu 1979-da ki, mən başladım, birinci o İran inqilabı idi, sonra İran-Iraq müharibəsi oldu. Ondan sonra çox İsrail-Filistinlə o bütün müharibələrində olmuşam, Balkanlarda, Afrikanın neçə müharibəsində, Kambociyada, bu cür yerlərdə də, yəni Qarabağ müharibəsi burada. Bu 40 ildə demək olar, nə mənə o böyük müharibələr olubdur. Afqanistan müharibəsi ki, 1983-dən indiyə kimin hər il olmuşam orada, illərlə olmuşam, onu çəkmişəm. Orada bitmir, onsuz da hələ bitmir. Hələ də gedir orada. Bir dənə planım ki, bu il burada vardı, bir məktəb Azərbaycanda yaradan, fotojurnalist məktəbi və Azərbaycanlıları görürəm, vardı fotoqraflar, amma o cür ki, demək olar, bülsünlər, müharibəni çəkmək, jurnalistimiz adı, onların bacardıqları yoxdur ona. Ona görə bir məktəb istəyirəm burada yaradan. Əslində də bilmirəm bu, kimə bu layihəni verirsin ki, mən istəyirəm bu işi görəm, bəlkə elə bunu eşidənlər yazsınlar sizə ki, məktəb açmağı belədir, bu adamı gələk görəsiniz, bundan dəstək olmaq ola bilər. Müsahibənin sonunda Rezidə Qati Vətən Müharibəsi və onun Azərbaycana qələbə gətirməsini heç vaxt unutmaq üçün gənclərin xüsusilə diqqətli olmasını bildirdi. 30 ildir davam edən münaqişənin Azərbaycanın ərazi bütövlüyü ilə həll olunmasında dövlət, ordu və xalq birliyinin həmişə var olması üçün gənclərə çağırış etdi. Qazi və şəhid ailələrinə xüsusi münasibət göstərilməsi üçün gənclərin diqqətli olmasını nəzərə çatdırdı. Çox yüksək baxsınlar, dəstək eləsinlər.